Yeni dərsinin başlamasına az qalıb. Bu da o deməkdir ki, həm valideynlər, həm də şagird və tələbələr yeni qayğılarla əhatə olunublar. Məktəblilərdən fərqli olaraq, ilin bu aylarında tələbələrin bir qismi kirayə ev barədə də düşünürlər. Üstəlik tələbə oğlandırsa, vəziyyət bir az da qəlizləşir. Hər küçədə, hər döngədə kirayə ev elanlarına rast gəlinsə də, maraqlandıqda aydın olur ki, tələb qızlardır. Yəni, əksər ev sahibləri əmlaklarını oğlan tələbələrə əmanət etmək istəmirlər. Bunu şərti qəhrəmanımızın ev kirayələmək üçün əlaqə saxladığı 5 ev sahibinin 4-dən yox cavabı alması bir daha təsdiqlədi. Alo, salam. Salam. Sizi kirayə ev üçün narahat eləmişdim, kirayə ev lazım idi. Kimlərə kirayə olur? Tələbə, tələbə olan mısın? Oğlan üçün. Bəli. Mən oğlana deyirəm. Oğlana niyə? Oğlana niyə vermişsiniz? Evimdə 7 yaşında kızım var. Ha, sağ ol. Alo. Alo, salam. Salam. Sizi kirayə ev üçün narahat eləmişdimi? Kirayə var. Biz oğlanlara vermişsiniz, niyə? Siz natəmiz edirlər. Yeni hərəkətlər olur. Aha, oldu, başa düşdüm. Sağ ol. Sağ ol. Səbəblər fərqli olsa da, cavablar əksər hallarda eyni oldu. Mövcud vəziyyəti evlərin alqı-satqısı və kirayəsi ilə məşğul olan realtorlarda təsdiqləyirlər. Onlar ev tapa bilməməyin günahını elə oğlan tələbələrin özlərində görürlər. Oğlan tələbələrə ona görə kirayə verilmir ki, oğlan uşaqlarına yola getmək çətin olur. De göz, qonşularına yola getmirlər. Bizdən evdə səs-küy yaradırlar, kif məclisləri qururlar. Bir də ev əşyalarına da da baxanlar, evini atamı saxlayırlar. İstər istəməz qızlarla onların arasında fərq var. Düz indi birinci kurs olanda verirlər, 2-3 yuxarı kurslar olanda verirlər. Yollar özəlini yaxşı aparmır. Evini bir dəfə oğlan tələbiyə kirayə verən və zərər görən ev sahibi eynisini ikinci dəfə etmək istəmir, ehtiyat edir. Əbəs yerə demirlər ki, süddən ağzı yanan qatığı da üfür-üfür içər. Təbii ki, sadalanan bu qeyri-etik davranışları hər kəsə şamil etmək düzgün deyil, amma unutmaq olmaz ki, qurunun oduna yaş dayanır.